Bizdən isə salam, hər birinizi bir daha xoş gördük və biz həmişə olduğu kimi yenidən fərqli məkanda, fərqli formada sizin qarşınızdayıq. Bugün də biz gördüyünüz kimi açıq havada keçirilən gözəl bir fotosesiyanı sizə təqdim eləyəcəyik. Və bu gecənin qəhrəmanlarının bir neçəsini sizə təqdim eləyəcəyik. Salam uşaqlar. Tamam edək. İlk növbədə sizi təbrik edirəm. Bu gənclər üçün gözəl bir gecə, gün təşkil eləmişsiniz, foto sərgidir. Mən istəyirəm ki, bir deyəsiz ki, bunu, bu sərgini kim təşkil edib? Bu sərgini biz təşkil eləmişik. Bizim adımız fotoklubdur. Tək peşəkar fotoqraflar yox, qeyri-peşəkar, cavan, peşəkar, yenə də deyirəm, fotoklub bütün fotoqrafları Azərbaycan üzərində birləşdirir və bir yerə yığır. Gülləri saya, göz yaşını gizləyən və saxlayan. Bu boyda gecə keçmişsiniz, məqsəd nədir? Bizim məqsədimiz Azərbaycanı foto vasitəsilə tanıtmaqdır və biz bunu artıq demək olar ki, addım-addım nail oluruq buna. Şey soruşunda, bayaqları sən qeyd elədin ki, qeyri-peşəkarlar da var. Yəni, kimin əlində fotoaparatı varsa sizin üzvünüz ola bilər? Bizdə elə şəkillər var ki, onlar telefonla çəkir, ya da ki, adi bir aparatlarla çəkilib. Onun görə bizim birliyimiz sadəcə foto çəkənlər üçün deyil, fotonu sevənlər üçün, fotonu anlayanlar üçün. Foto ilə birlikdə yaşayanlar üçündür. Mən uşaqlar sizə uğurları arzu edirəm. Arzu edirəm ki, uğurlarınız 1 milyon artsın. Şəkillər çox gözəldir və çox maraqlıdır. Mənim də xoşuma gələn şəkilləri göstərdim uşaqlara. Sizi niyə Türkiyədə qəbul eləmədilər, klubu Azərbaycana gəldiniz? Mən burada iş vasitəsilə gəldim. İş dərkən, mən mimarım aslan, fotoğraf benim hobim. Ümumiyyətlə, sizin şəkilləriniz var burada. Sizin atanız fotoqrafdır deyə siz fotoqraf oldunuz, yoxsa öz istəyiniz var? Elə oldu ki, uşaqlıqdan məni yanında aparırdı həmişə və mənə bu həvəs gəldi, uşaqlıqdan gəldi. Mən belə başladım. Çoxları üçün qıraqdan baxdın, fotoqrafı götürdün, fotoaparatı götürdün, şəkil çəkdindir. Amma siz o momenti tutmalısınız. Ümumiyyətlə, o momenti tutmaq üçün, yəni... Fotoaparatın megapikseli güclü olmalıdır, yoxsa sizdə nəsə bir diqqət olmalıdır? Beyində megapiksel güclü olmalıdır, əsas odur. Gözlərin megapikseli. Kamera nə qədər baha olsa, insanın daxilində o olmasa, o heç vaxt şəkil çəkə bilməz. Azərbaycanda kifayət qədər jurnallar çıxır. Hamısı da məşhur jurnallardır bir-birindən. Və onların da hər birinin öz fotoqrafı var. İndi tanıyırsınız, tanımırsınız, bilmirəm. Jurnalları vərəqləyəndə, o şəkilləri görəndə, fərq eləmir, müğənnilərin, adi insanların, məşhurlar. Baxıb, utanırsınız yoxsa fəxr edirsiniz? Bəzən fəxr edirik, bəzən utanırıq. Mən yenə də sizə uğurlar arzu edirəm. Bir daha arzu edirəm ki, bundan da çox üzvünüz olsun, bundan da möhtəşəm gecələrə imza atasınız və bundan da yaxşı şəkillərlə ən əsası Azərbaycanı Azərbaycanda yox, dünyada təmsil eləyəsiniz. Azərbaycan gənclərinin birgə yığışıb keçirdiyi növbəti möhtəşəm, səviyyəli və fərqli tədbir. Bu da biz. Bunu bizdən sizə çatdırdıq. Bizə baxmağa davam edin, çünki bizdə hər şey çox maraqlıdır. Çünki biz hər bir şeydən, hər bir vaxt, gənclərin hər bir işindən sizə məlumat çatdırırıq. Şəkil çəkməyi, şəkilə maraq olanları hamısını buradan təbrik edirik və bir daha uğurlar arzu edirik. Bizə baxın, bizdən də heç bir yerə ayrılmayın.